Qapının xolunda 2 dənə sanitar mənim qolumu, kıçımı bağlayıblar, görür ki, mən şey deyirəm, gətirirlər, məni qaldırırlar yuxarı. Mənə bağlayır bir dənə, bax bu şəkildə, üzr istəyirəm, əllər belə, bağlayır məni ipə ki, ya bizlə barışmalısan, burada qalmalısan, ya da ki, açılmayacaq sənin ayağın. Elə də qalacaqsın. Can şirin şeydir, yəni ki, o da sıxır aşağıdan, əllər başlayır kəsilməyə. Dedim, aç ki, dayı söyüşün birində bir qəpikdən. O üçün açır bunu mənim əlimdə. Açır və mən bir həftə nəzərdə tutmuşam, bu məni bir həftə burada saxlayacaq. Qardaş, bu bir həftə olur 40 gün. Mənə nə telefon verirlər, zəng vurmaq oradan. Heç kəsə də yanıqsı, qal orada ölgünə. Dəlixanada. Dəlixanada. Dəlixananın ən belə ağır şöbəsi. Bəli, 19 sağlı şöbə ən ağır şöbədir. Aha, 40 gün qaldın orada. 40 gün qaldım orada. Elə oturmuşdum, təsəvvürə gətiriyoruz ki, girirəm, özümdə deyirəm, qapanmışam, bu mənə buranı niyə qoydu. Amma yemək istədim. Hər 15 gündən bir kovama qədər, fındığa qədər, ləpiyə qədər bazarlığı keyfin istəyən kimi gətirir, qapıdan verir, çıxır gedir. Siqaretimə qədər hər şey. Bir dənə oğlan orada çox imkanlıydı, dən artıq dərəcədə, yəni ki, çox imkanlıydı. Azərbaycanda çox nüfuslu şəxslərdən birinin oğluydu. Onu gətirdilər, atası özü demişdi ki, yəni ki, necə bacarırsınız bunlarla da rəftar edirsiniz. Gətirmişdi, onu saldırmışdı İminoy 19-cu şöbəyə. Çünki islah olunmayan adamları gətirirlər 19-a. Oranın karsları var, yəni elə bir, necə türbədə kars var, elə də karsdır. Aşırı qıfılı, bu boyda belə rişotkadır. Sponsorlar: Azad Həyat Reabilitasiya Mərkəzi, Azad Yaşayış Özəl Psixiatrik Tibb Mərkəzi. Nə çox başını ağrıdım sənin. Buradan tutardım, çıxdım, heç nə eləmirəm, zor. Təzə çıxmışam, ilk dəfədir müalicədən çıxmışam. Bir həftə 10 gün biz o vaxtı köçmüşdük, qardaşım geri köçmüşdü Yeni Günəşliyə. Novostroyka var, Xəzər İnşaatının Novostroykası. Çıxıram, girirəm dükkandan, görürəm, elə bir şeytan da nətər adamı azdırır da. Gördüm bu yüzden hissi var bizde, o gəlir. Gəl nə desən, nə var, nə yox, salam açılır, deyirəm, Allah, salam açılır. Qaqaş, mən heç nə eləmirəm, mən təzə çıxmışam müalicədən, hər şey yaxşıdır. Qaqaş, özün bir problem yoxdur. Amma belə deyil, biz gedirdik Ceyhunla bir yerdə götürməyə. Birdən nəyəsə zad lazım olsa xəbər eləyərsin. Nail 2 addım attım qabağa, belə Aslanovka tərəf ki, 104-ə minəm gedəm. Razvarot elədim, telefon əlimdə zəng elədim, dedim, haradasınız? Dedilər, bəs baxçanın həyatında, dedim, gözləyin gəlir. Yaxınlaşdım, dedim ki, bəs neçədir indi bu? Dedim, indi qiymətlər düşüb, mən sizə danışıram, demək, 2022-ci ildən artıq. Qiymətlər düşüb, bəs qramını 35 manata, 40 manata almaq mümkündür. İşim yox, 20 manat verirdim, 20 manata təmiz 0,5 verirdi. Üstündə də biraz hədiyyə, patı deyilən bir şey var, onu verirdi. Bu üçün, təsəvvürə getirirsə, mən heç nə eləmirəm. Normal şəkildə $3800 da zapas pulum qalıb. $100 xırdalamışam, elə bilin ki, biz nətər iqruşka kimi də çıxardıram, ona belə 20 manatı gərək et al, bir buket al, eləyə yaxşı. Biraz da bunlar götürdü, çıxdıq. Gör bizim nətər bəsirət gözü tamamilə bağlanmışmış ki, necə vəziyyətdəydik ki, təsəvvürə gətirirsiniz. Biz qorxu bilmirdik, ay ki. Gedirdik, bilməm, Yeni Günəşli istiqamətində olmuşsuz, yoxsa yox. Orada yolun qırağında sağ tərəfdə Aslanovka kimi bir yer var. Axşam çağı post-patrol xidmətləri, məsələn, baxmayın da, nəzarət edirlər, gəzirlər, dolanırlar. Orada biz skameykanın üstündə malı pişirib Aslanovkanın içərisində iğnə vururduk. Düz, ortada, centrda, yəni təşəkkür kamerada. Yəni, biz qorxu yox idi, yəni. Mən, üzr istəyirəm, az mənə fərq edirdi, mən tutulacağım yoxsa yox. Yəni, o moment gəlir ki, insana, o narkotikin, o istəyən momenti də, ay 5 il verərlər sənə, 1 il verərlər sənə, nə bileyim. Bizə də olmaz. Yo, o moment sənin beynin ancaq, bilirsiniz nəyə? Yəni ki, napriqasiya olur. Ancaq gedib onu götürüb çıxasan vəziyyətdən. Cavan balam məhv olub, həyatda məhv olub. Mən nəvəmi görə bilmirəm. Ata balasını görə bilmir. Bala atadan imtina eləyir. Şərəfsiz ada görə.
bu ləyaqətsiz ada görə mən sizə qurban olum. Allah eləməsin. Mən sizə qurban olum. Həbsin də olub ha sənin. Həbsdə də olmusan. Bəli. Neçə vaxt? Həbsdə mən olmuşam 234.1-ci maddə ilə və 206.2-ci maddə ilə İran İslam Respublikasından gələndə. İranda axı bu çox ucuzdur, həddən artıq dərəcədə ucuzdur. 50 manat dostumuzla verdim. Mən hər ikisindən cəhdi oteldə gəzdik, dolandıq. Mənim əslində günahım yox idi. Mən ağıllı adamam. Mən gömrükdən ömrü boyu bunu keçirməzdim. Bu mənə yoldan zəng eləyir, keçib gömrüyü bir gün qabaq. Özə inandırımsa ki, Nail, deməyəcəm bunu mən sizə. And ola Allaha ki, dövlət işindən normal işdə işləyir o. Deməli, getmişik bundan, istifadə elədik və buna zəng gəldi ki, işdə olmalısan, mütləq. Bu qayıtdı gömrüyü. Qayıtdı gömrüyü, mindi maşına getdi. Yoldan bu mənə Azərbaycan nömrəsindən zəng elədi ki, amma Nail, onu eləməz ha o. Yəni, mənə bir nəfərdir ki, o sənə patistavec eləyib zat, yox, mümkün olan bir şey deyil. Çünki mənlə paralel oxuyub, mən uşaqlığından tanıyıram. Mənə qayıtdı dedi ki, bəs Mikail, orada otelin nadiri var, Ərdəbildə. Dedi, orada mənim iPhone 6'm qalıb. Bir dənə də Dubaydan deyir sumka almışdım, Puma. Sportivinin də originalini, bir də krasovkalar, qardaş, onlar batmasın. Onu oradan gələndə başqa dönüm, götürüb gətirərsən. Dedim, niyə götürmürəm, götürərəm. Mən də gəldim, girdim otel nadiriyə, telefonumu da götürdüm. Sumkamı da dostum var, mən buna inanmıyorum. Mənim də veşlərim maşında. Gəlirəm, spakoynu, normal, girirəm İran gömrüyünə, peçat vurulur, keçirəm. Rahat şəkildə. Gəldim, keçdim, taможni kontrolə, sumkanı verdim, keçdi. Kimisi birdən reski gəldi, yaxınlaşdı bu gömrük işçisi ki. Şəxsi yoxlamaya keçmək lazımdır bizə. Dedim, keçməm, belə baxın, mənim üstümdə heç nə yoxdur. Dedi, yox, birinci başlayaq sumkalardan, sonra keçəcək ora. Belə sumkanı belə ağzını belə açdı, belə rahat şəkildə. Elə bil əllə qoymuşdular. Kakos, şüşə və 8 ədəd metadon həvi. İndi qulaq asız. Mənə tutdular. Tutdular, təsəvvürüzə gətirirsiniz, həmən anda mən işləyirəm normal yerdə. Mən normal yerdə işləyirəm, ad çəkməyəcəm, pristavec edirsiniz ki, yəni maşınlar ən bahalı, yəni Daimler firması götürək də, Mercedes. Mən onun mütəxəssisiyəm, yəni bu dəqiqə sizə bütün klassları bölgü bölüb, yəni hər bir maşının xasiyyətindən sizə danışa bilərəm hətta. BMW-dir, F90'a qədər, yəni hər bir maşının mən sizə xasiyyətli üstünlüklərini danışa bilərəm. Nəysə, işim onda yox. Mən normal bir işdə işləyirəm. Pristavec məni tuturlar. Dünənləri evdə yatan adam, dünən maşınla gələn adam, bugünkü gün qandal vurulur sana, gətirilir səni otağa, ərzə izahat, gətirirlər səni salırlar, biləsi var rayon evəsinə balaca bir damdır, buşxana. Girmişəm Nail ora, baxıram divarlara, özümə deyirəm, Allahım, mən oradayam, mənə yuxu kimi gəlir. Necə düşdüm mən bura, mən burada nə gəzirəm? Ona görə neçə... 3-dən 7, yəni Neçə il yatdın sən? Mənə hörmət elədilər, az yaşlı uşağım olduğuma görə, ali təhsilim olduğuma görə, nümunəvi, yəni ki, həyatda yaşadığım adam olduğuma görə, yəni ki, xarakteristikadan əlaqədə. Mən aldım, deyərdim, ən az mən aldım da, deyərdim orada, 3 il 6 ay. 11 ay, 18 gün çıxartdım. Bax, çıxmışdım, demək, mən axırıncı dəfə çıxdım 2022-ci ildə və təzədən başladım narkotik istifadə eləməyə bir müddət sonra və sonda bir daha tutuldum. Yenə tutuldum. İkinci də 234-ün biri. Bəli, biri oldu. Narkotiklə. Narkotiklə tutuldum. Mən qoca ağbirçək ana sizə yalvarıram, ey cavanlar. Bu yoldan əl çəkil. Bu yol yaxşı yol deyil. Özün də öləcəksən, ananı da məhv eləyəcəksən, valideynləri də məhv eləyəcəksən. Axırı yoxdur bunun axırı, balamısan. Yoxdur, bu yola düşməyin. Yalvarıram sizə, ey cavanlar, bu yola düşməyin. Xahiş edirəm sizdən, bu yola düşməyin. Sizi şirinlikləndirib bir dəfə verərlər sizə. Bir dəfə elədin, ondan sonra qutardı getdin. Çətini bir dəfə elədin. Mikail, bəs bu anan indi eşitdin də ananın fəryadını
ananın ah-naləsini, Mikail haqqında, yəni nə demək istəyərdim bu haqda? Ağzım quruyur. Sənə bir söz deyim. Siz də burada olmusunuz və sizdən qabaqda başqa əməkdaşımız da bura gəlib. İlk dəfə məni tanımaq üçün. Mənə anam itin sözünü deyir. Elə sizin də qabağınızda dedi. Siz görürsünüz ki, mən bəzi bu narkotik aldıqçı xəstələr kimi cummuram anamın üstünə. Və siz də mən görmüşəm də verişlərdə. Cumurlar, hələ siz onu montaj eləmişsiniz o vəziyyətdədir. Təsəvvürə gətirirsiniz, o mənim söysə də, vırsa da, nə də eləsə, yəni ki, o mənim anamdır. O məni söyə də bilər, təhqir də eləyə bilər. Amma mən tam şəkildə düzələndən sonra, bir iş tapıb işləyəndən sonra və özüm öz qazancımla qapını döyüb deyəndən sonra ki, ana, bunu mən özüm öz zəhmətimdən düzəlmişəm, almışam, gətirmişəm. Bu da əlində bazarda gəlmişəm evə. Mən əminəm yox, 100% əminəm ki, anamın fikri mənə qarşı dəyişəcək. Özüm qarışır, mən nifrət edirəm yəni bu tayfaya. Yəni nə desə onu çıxırdı onlardan. Nə bilim, bir toçka buna artıq getdi, qırırlar bir-birini, nə bilim, falan kəs, nə bilim, 20 köpüyə görə, sigaretə görə. Başım, bıtavoy ən xırda bir şeylərə görə mübahisələr baş verir. Anlaşılmamazlıq yaranır. Elə anam mənə söyməlidir ki, mən söyməlidir ki. Bizim mərkəzdə narkomaniya, alkoqolizm, qumar asıllığı və digər asıllıqdan müalicə almaq olar. 30 ildir istifadəm olub, 3 il, 3 aydır ayıqam. Mən də 35 ildir əziyyət çəkirdim, bütün ömrümü, günümü, həyatımı kül elədi. Şükürlər olsun Allahın böyüklüyünə ki, bir-iki gündə 2 ildir reabilitasiyadayam, sağalıram. Mənim də 17 il ağır narkotik istifadəm olub. 3 ildir ki, ayıq həyat yaşayıram. Özüm də Azad Həyat Reabilitasiya Mərkəzində müalicə olmuşam. Gördüyünüz nəticəmiz 100%-dir. Əgər sizin də ətrafınızda, qohumunuzda, yaxınınızda asılılıqdan əziyyət çəkən varsa, buyurun bizə müraciət edə bilərsiniz. Əlin harda? Əlində nəsə deyəsən problem var? Yox, mənim əlimdə problem yoxdur, üzr istəyirəm. Buradan, onu siz şey deyəcəksiniz. İynə vurmusan, ha? Buradan vurdum. Bayaq, ha? Bayaq yox, bayaq yox. Bu olub dünənlər. Mənim əlim qalxmır. Buradan yuxarı qalxmır. İndi bəlkə dünən olub, yavaş-yavaş bunu bəlkə çox güman ki, açılar da belə qalmaz. Bəli, düşmüşəm o ağ qan dönər ona. Buradan bura qədər, bütün kürəyimdən bura qədər paralizə olundu. Heç qurtqanı da giyinib çıxardım. Deyir, ağ qanat düşəndə tulluyur, toplaşır. Bəli. Elə oldu. Həmən vəziyyət, bəli. Həmən vəziyyət, çünki artıq bilirsiniz ətərdir. Mən bir dənə məsələ vardı, onu qoy sizə deyim. Mən, bəziləri deyirlər, belə bir termin var da, bu rus terminidir, pax deyirlər. Bu pax pis söz deyir, qarın nahiyədən, qurşaqdan aşağı olunan hər bir tərəf pax sayılır, ayaqdan başqa. Və mən bir dəfə də olsun ora, məsələn, iynə vurmamışam. Paxı deşməmişsin. Yo, mümkünatı yoxdur. Mənim baxın, budur. Bir budur. Bir də mən sentralni bir dənə damar tapmışdım burada. Bax, elə oradan düşdüm də. Bu iki dənə şeyin arasında burada öyle bir şlank damar gedir. Elə bil ki, biri 3 dənədir. Biri şey qandır, heç bir. Biri qırmızıdır, biri də ağdır. Biri qaradır, tündür, biri də ağ qırmızıdır. Yəni ora düşəndə təsəvvürə gətirirsiniz ki, mən dünəndən bugünə buradan bura qədər, onurğa sütürmə qədər mən tərpədə bilmirəm, qardaş. Qətiyyən. Yəni bədbəxt oldum da, qardaş. Bədbəxt nətər olur? İnsan bədbəxt nətər olar? Yəni bədbəxt nə deməkdir? Həyatda evin yox, maşının yox, uşağın zəng edir, görə bilmirsən. Yəni qovm hesabı içində hörmətin yox. 30 il qonşularla yaşamışıq, 30 il yaşadığımız qonşuların içində bilirlər o narkomanda başım bıraxaq da. Üzümə gülürlər, demirlər, amma hiss edirəm, qaçırlar. Nabi, sən arıq döyürsən, onca sən TikTokda baxıram, elə arıq.
Görsənirsən ki orada. Narkoman oxşuyur. Ha, kopya. Elə əvvəlim belə olub da. Şükür Yox, Allah. yox. Ha, yox, mənə yox da. Mən bilirəm. Mənim Mən hamısı əvvəli. bilirəm. Əvvəli hamınızın belə olmuşsa, sonradan düzəlmişsiniz. Burada bir şey yoxdur ki, Ana. tək düzələsiniz. Düzdür, mən isə onu istəyirəm. Amma olsam deyərəm olmuşam, amma olmamışam mən. Yox, olmuş. Mən jurnalistəm, jurnalist. Yox, yox, yox. Mən İnanmırsan? Yox, yox, yox. Yox, ona görə ki, Bax bunun əvvəli olub, elə qabı. Bax bu inanarsa bu narkoman olur. Bizi gətirdilər Gürdaxanaya, Təcridxanaya və biz qabuldayıq. Elnur müəllim kimi gözəl bir insan, hansı ki oranın rəisidir, çox gözəl bir insandır, həqiqətən yaxşı bir adamdır. Bu, biz bilmirik ki bunun statiyasını. Gör, o cür insan başladı bunu döyməyə bu adamı. O üçün uşaqlar da axırı bunu kameradan da bir-iki dənə kameradan çıxardılar. Səbəb nədir? Nə olsa yaxşıdır. Deməli, bu düşür aşağı, qalır eyni binada. Bunların qonşuları olur, Cəbrayildən nəsilləri. Qadınlar, bizim də həyat çox belə yekədir, bizim yan binamızda qalırmış. Adını çəkmirəm, biabır olmasın. Çünki baxma, yenə də çıxır, gəzir eləyir. Çünki elə uşaqlar da onu görsə, yəni ki, həmişə başı qabazı olacaq. Gör, nə inir bu? Bu düşür aşağı, bizdə bu tərəfdə məhəllədə eyni qaydada devam otururlar. Qadınlar otururlar ayrıca, kişilər ayrıca, samavar dəmlənilir, nərd oynanılır və bizim həyat sanki bir ailədir. Yəni Günəşlidə biz 83-cü ildən köçənlərik və eyni qonşular. Bu demək nə edir? Ağrıdadır, pul tapa bilmir. Gedir, gəlinin deməli uşaq torpaqda şeylə oynayır, lapatka ilə oynayır. 2 yaşlı uşaqdır. Uşağı götürür, qucağına oynadır. Qız nə tərsən? Uşağın boynundan sırğanı çıxardanda dartıb uşağın təmiz, babaca dəridir də, yaşlarım. Uşağın qulağı buradan bura qədər yüngül cızılır da, cırılır. İkinci qulağından da çıxardır bunu. Uşağı yenə qoyur, uşaq ağlaya-ağlaya, bu da indi çəkilir qağa, görmə, onun xəbəri yoxdur. Ay xanım, bu nə bilim filan şeydən qorxdu, nə bilim pişikdən qorxdu, qız uşağıdır. Hücum ağladır. Ana gedir, qalxır yuxarı, görür yuxarı bu qan şeyləndir də. İlyas Qıvışın, mən o ərəfədə orada olmamışam, yəni bu uşaqların danışdıqlarından deyirəm. Uşaqlar, əlbəttə ki, 2 nəfər normal bir kişi, yəni ki, məhəlləndə elə bizim kimi bir qardaş, bunu başlayırlar axtarmağa. Çünki girirlər kameraya və eyni zamanda həyətin kamerasına daxil olurlar, görürlər ki, bu, necə bu sırğanı çıxardıb, hər bir şey, hamısı da düşüb kameraya. Və polislər gəlirlər, bunu gəzirirlər, bu yoxdur. O üçün, qardaş, götürüb bu pulu, uşağın qulağını, indi Elnur müəllim də bunu çırpır. Dustaqları da yığıb qayıdır, deyir ki, kişilər, bax, hər bir şeyi qoyduq qırağa. Müəssisə rəisi olmağımı da qoyduq kənara. İnsaniyyət deyil. Söhbət bundan bir sualım deyir var sizə. Adını kişi qoyan bir insan, körpə uşaq, dili yox, ağzı yox, onun qulağına əl atıb, yəni ki, sırğasını aparıb, dartıb, çıxarıb, o da kiminsə qızıdır. O da kiminsə babasıdır, atası onun özü də kürdür, çox hörmətli bir. Atasından gizlətdilər, onun atası bilsəydi, inanın ki, bu qanla bitərdi, yəni 100%. Mən sizə bunu 100%. Ama görə eləyib də. Əlbət, sən sabah düşdün zona nə olacaq? Və inandırım ki, onun taleyi ilə də maraqlandım. O insan 17 sayılı çəkmə müəssisəsində düşdü və inanın Nail, ondan hamısı imtina elədi. O tək yaşadı, tək. Nələr çəkdim bu dünyada, nələr çəkdim bu dünyada mən. Bu dağın sarı gülü, ağ gülü, sarı gülü. Fələyə nə eləmişdim, görmədim tarı günü. Mən bu bağa gəlmişəm, yağa gəlmişəm. Götürmüşəm dərdimi, ağlamağa gəlmişəm. Cavanlar, ağlamağa gəlmişəm. Ana var, bacılar, siz inana bilərsiniz oğlunuza. Deyirsiniz, mən oğlu, hərdən eşidirəm belə kəlmələr ki, mən oğluma adım kimi inanıram. Mən qızıma, nə bilim, adım kimi inanıram. İnan da, yoxla da, dəvirək, ipravirək. Bir uşaq ki, bax, qısa bir sizə elementləri deyəcəm. Bir uşaq ki, normal şəkildə bu civarda, buna deyirlər kulivac. Dayanırsa, bax, belə söhbət elə, hətta özünü yığa bilər o, məsələn, möhkəm yana bilər bu şəkildə, diqqətlə. Baxacaq, inanın mənə, o diqqətlə
yarım dəqiqədən artıq belə dayanmayacaq. Mütləq hardasa bir 2 saniyə də olsa yavaşca bir belə eləyəcək, təzədən bir qaldıracaq. Uşu biləcəksiniz ki, onda nəsə narahatçılıq var. Və ikinci bir məsələ, uzanıb başını bu vəziyyətdə qoyarsa, uzanar, oturarsa evdə bir 10 dəqiqə deyər başım ağrıyır, mütləq onu güdün. Otağa girərsə, hansısa səbəblər ucbatından, ay oyun oynayıram, çıxmıram, yoxlayın. Sumkalarını hərdən birdən gizli formada, yəni gələndə işdən ki, məsələn dərsdən ki gəldi, gedir əlini üzünü yumağa, ay analar, çalışın. Hər ehtimala qarşı demirəm ki, uşaq narkomandır. Siz yoxluyuz. Keçid dövrü var. 7-ci sinif, 8-ci sinif, 9-cu sinif, ay kim oluyur? Vallah deyirəm, elə məktəblər olub ki, məktəbin qabağında narkotik satılıb. Pat satılıb. Yoxluyun. Çünki övladınızdır sizin. O oturdusa ona vəssalam. Sənin varın da gedəcək, evin də gedəcək, maşının da gedəcək, hər şeyin gedəcək. Mütləq maarifləndirmək üçün yenə də bütün valideynlər bir-bir deməsin ki, mənim övladımdan yoxdur. O ona desin, o ona desin, məktəbdə iclas keçirilsin, mən ali təhsil olmuşam. Bu barədə maarifləndirici söhbətlər getsin uşaqların içərisində. Əsasən 7, 8, 9, 10. Yəni fikirləşməyin 7-də oxuyur, bu bunu eləyənməz. Yox, əsla. Vallah deyirəm, ola bilər 7-də deyirlər, çünki elə uşaq var 7-də oxuyur, maşallah, boyu bədənində cüssəsi var. Uşaq gedib onu eləyəndə gəlib sənə deməyəcək ki, mama mən getdim orada 2 dənə, məsələn, faliqanın üstündə patı çəkdim, çıxdım gəldim. O 100% başlayacaq ağlatmağa və narkomanın andına, nə bilim, sözünə, lomkada olan vaxtı, ağrıda olan vaxtı, inanma, boş şeydamısın. O sənə nə ssenari deyirsən, rejissordan da artıq yazıb sənin üçün qoyar. Və mən millətimi çox sevirəm, onu biləsiniz. Tək ki, o uşaqlar var, gənclər, onların ayağına dəyən daş mənim bu, birbaşa bu başıma dəysin, mənim qəlbimin içinə dəysin. Hərif də uşaqlar gəncdir. Mən ömrümü sürmüşəm, mən 47 yaşımda. Mən bugünkü gündə övladımın qabağında utanıram, çıxa bilmirəm mən. Utanıram, and ola Allaha nail. Pul söhbəti getmir, burada puldan söhbət. Uşaq deyir ki, mənə pul lazım deyir, hətta. Bu səni görmək istəyirəm. Qardaş, bu kökdə necə gedim, nə kök, nə gün deyəm mən. Nə deyim uşağa mən? Uşaq 14 yaşa çatırmış, 15 yaşa. Qardaş, xahiş edirəm sizdən, mənə kömək eləyin də. Bacarırsınız, Allah xətir. Kömək eləyin, qardaş. Nə deyim? Nə bilərəm? Tutaq ki, mən bu günləri metamfetamin eləmişəm. Siqareti götürmüşəm, qoymuşam ağzıma. Zajqalka qabağımdadır ya. Siqnal çatmır ki, o zajqalkanı götürgündən yandırgına. Yanıram, baxıram. 1-2 dəqiqədən sonra götürürəm, onu yandırıram. Üzr istəyirəm, Nay. Ayaq yoluna gedirsən, misal üçün, dönə-dönə üzr istəyirəm, bu təbii hal yəni. Pamalinkum, yanında yüngül. Yanmısan, vroca ölürsən də, istəyirsən ki, ayaq yoluna gedəsən, beyninə siqnal gəlmir ki, mən, misal üçün, rahatlanmalıyam, belə götürək də. Gözləyirsən, mən özüm bir dəfə baxdım, 3 dəqiqə, 12 saniyə gözlədim ki, mənim beynimə siqnal gəlsin ki, mən əməl edeyim. Xanımlar, bəylər, canavlar, uzaq oluz, bəlkə də mən deyərdim ki, o da bir mındar bir şeydir, ya elə fikirləşməyim mən onun sizdə. Amma kakos, yəni bu dediyimiz metamfetamindən qat-qat artırdı. Çünki mən sizə metamfetaminin başqa bir səbəbini də deyim. Məni bu günə qoyan, bax, üz saqqalımın ağarması, üzümdə qırış və saçlarımın tökülməsi metamfetamin olub. Mənim 2021-ci ilə qədər bir dənə ağ tüküm olmayıb sifətimdə. Qocaldır adamı. Bəli. Sizə mən 100% deyirəm. Və məsəl üçün bir ara keçmiş narkomanlar bilir. Bilmirəm, ona şeytanı nə qatırdılar, mən bilmirəm də qardaş. Bu narkotik atırdın, pişirirdin, məsəl üçün konkret olaraq soyudanda vurmalısan bunu. Vuran kimi insanın avtomatik olaraq, Məhəmməd Peyğəmbərin kinosunda Züleyxa xanım, məsələn, qocalar birdən cavanlaşır.
Eyni o epizod. Baxırsan güzgünün qabağında özündən qorxursan. Ay Allah, bu sifət niyə qırışdı? Ay Allah, bu gözlərin altı niyə qıyıldı? Başlayır üzündə xəttlərəm. And ol Allaha deyirəm, Nail. O keçmiş narkomanlar bilir ki, yəni ki, belə bir mal olub o vaxt şəhərdə. Gəlib düşmüşdü, xəstə mal deyirlər ona. Belə məsəl üçün alırdı cəmaat, eləyirdi, ölmürdü. Sadəcə olaraq artıq səni qocaldırdı və qırışlar əmələ gətirirdi bədəndə. Bu atı deyilən bir şeydən əziz analar, bacılar, qardaşlar, yoldaşlar, balalarım, bunlardan uzaq olun. Anavızı, valideynimizi bədbəxt etməyin. Valla atanız 10 dənə də ev alsa, sonunda yenə çöllərdə qalacaqsınız. Ona heç bir pul kömək eləməyəcək, heç bir pul. Yəni sizin 1 milyon dollar pulunuz olsun, and ola Allaha 2 ilə, çünki 1 milyon dollar olanda bir 100 nəfər də dostunuz olacaq. Ayıb yox, sizin 1 milyon dollarınız var. Siz nətər imkan yaradacaqsınız ki, kimsə gəlin. Gündə stabil götürürüz ki, siz 200 manat, 150 manat indiki qiymətlərlə, bu dəqiqə məsəl üçün narkotikun qara bazarda məsələn qiyməti 100 manatdır. 1 qram. Представителiniz 1 qram alsanız, adicə tək özünüz üçün bir səhər, yarı səhər, axşam 100 manat getdi buna, 20 manat getdi patıya. 120 manat ət çəkən maşın kimi gündəlik sən pul tapmalısan. 120 manata tapanda bu eləyir aya 3600. Və ona görə də başlayır nə eləməyə bunlar? Oğurluq eləməyə, dükanlara girməyə, maşını dağıtmağa, nə bilim, talan eləməyə, razboy eləməyə. Niyə? Ona görə ki, bu insan düşünmür. Bu, o 5 dəqiqə həmən moment o vəziyyətdən çıxmaq üçün, üzr istəyirəm, vallahi deyirəm, nə istəyirsiniz eləyər. Mənə köməkliyi göstərin. Mənə köməkliyi göstərin, mənim bir qızım böyür. Özdəki mənim bədbəxtçiliyim bundan ibarətdir ki, mənim qızım ailəm namaz qılan, oruç tutan, mənim qızım 11 yaşından namaz qılır. And ola biz yaradan Rəbbimizə. Və mənə gəlirdi, yaxınlaşırdı, deyirdi, ata, su qoymuşam ayağıma, gəl yumda onu sənin üçün, hara gəlirsən? Aşağıdakı bəni deyə bilmir axı mənə aydınlıqda düşürsən. Mənə deyirdi ki, aşağıdakı adamlar atası məndən artıqdır sənin üçün düşürsən aşağı ata. Deyə bilmir axı mənə düşmə. Girdim ata qurban, düşüb qalxıram da bir 15-20 dəqiqə mənə vaxt ver. Ata getmə, gəlirdi qapının ağzına. Ata getmə. Ata canı deyir, özdə qucaqlayırdı mənə, qız uşaqdı. Başını qoyurdu, su qoymuşam isti. Gəl yum ayaqları ata qurban. Yum bitkə çörəyi, ye, qal məndən buri, heç yerə getmə. Necə getmiyor? Mal qoyur ki, denəm. Mən şimdi düşdüm aşağı, hətta hər şeydən oldum. Hər şeydən, yəni mənim pulum da getdi, varım da getdi. Atam mənə kardinal sep bağışlamışdı, 48 qram. Onu da satdım. Qolbağım var idi mənim. Luç saatım var idi qızıldan, onu da satdım. Abruçayla üzüyüm var idi, onu da satdım. Axırda elə bir vəziyyət yarandı ki, Nail, bəlkə də indi fikirləşsiniz ki, burada bunun qalmağa yeri vardır. Bura mənim evim deyil. Bura mənim evim deyil, bura mənim qardaşımın evidir. Və müvəqqəti olaraq mən gəldim bura ki, hal-hazırda ki, burada çəkiliş aparaq. Ayıbdır küçədə, bayırda, məsəl üçün, baxmayın, tanıyan var, bilən var. Yoldaşlardan, sizdən xahiş edirəm artıq dərəcədə. Öncə Allaha, sonra sizə də güvənin. Sizdən xahiş edirəm, köməkliyi göstərin. Qayın qəbul eləmir, heç kəs qəbul eləmir. Qaynanam mənimlə nəfəs alırdı. O adam məni görəndə üzünü göndərir. Yəni, bunun bir çıxış yolu var. O qədər olub ki, Nail, mən getmişəm. Allah şahiddir ki, yarım tikili olub ki, girmişəm orada bir gecə, düzdür, yatanmamışam. Səhərə qədər mürgüləmişəm. Mən sağalmaq istəyirəm. Mən həqiqətən sağalmaq istəyirəm. Bugün sübdəndən mən saat 5-ə qədər Allah şahiddir, bir tikə yemək yeməmişəm. İndi bəlkə oturdum bir tikə yedim. Nə yemək fikirləşirsən, nə çay fikirləşirsən, nə su fikirləşirsən, bir dənə fikirləşirsən ki, necə qaçım mən buna alım bariqadan yana çıxım vəziyyətdən. Ondan sonra artıq özümə gəlim, bəlkə avtobusdan arasa gedə bilərəm. Yəni bu yaşayışdır, bu həyatdır. Klinikamızda müasir dərmanlardan istifadə olunur. Həmçinin psixi xəstəliklərin müalicəsinə yönəlmiş müxtəlif növ psixoterapiya da var.
o cümlədən psixoaktiv maddələrin qəbul nəticəsində yaranmış psixi pozğunluqların diaqnostikası və müalicəsi göstərilir. Xəstələrimizə kömək etmək üçün psixiatriyada olan ən son yeniliklərdən istifadə edirik. Onu da qeyd edim ki, əməkdar həkim 45 ildən çox stajı olan elmlər doktoru Ağa Həsən Rəsulov doktorunun rəhbərliyi altında psixiatrik klinikada ev şəraitinə yaxın olan ən uyğun şərait yaradılmışdı.